Hayır. Kamerayı hoşuma gelmedi. Niye? Yakını pis çekir. Hər vaxtınız xeyli olsun, hörmətli futbol Azərbaycan işləri uşaq liqası həyəcanı qaldığı yerdən devam edir. U12 liqası Baku Sporting vətən görüşünü izləyirik. Maçın hakimi Tuval Ağayevdir. Gəlin komandaların start heyəti ilə tanış olaq. Əvvəlcə qonaq qismində göstərilən komanda vətən heyəti ilə tanış olaq. Qapıda 1 Tuncay Abbaszadə, 5 Yusif İbrahimov, 7 Əli Hacıyev, 8 Yusif Quluzadə, 44 Qərib Qürbətzadə, 21 Karakol Jəlaləddin Sufi Ali, 22 Rəsul Yakubov, 13 Vahab Kərimzadə, 20 Həsən Məhmədov, baş məşqçi Araz Bağırov. Vətən küncdən topu oyuna daxil edəcək Yusif. Həmiş olduğu kimi Yusif Quluzadə künc zərbələrini o yerinə getirir. Hövsan kürəklidir. Ümid edək ki, kürək futbolçuların meydanda hərəkətinə əngəl olmayacaq. Yusif Quluzadə küncdən topu oyuna daxil edir. Baku Sporting uzaqlaşdırmağa çalışır. Bəli, indi buna nail olmuşdular. Lakin vətən yenidən hücumuna davam etdirir. Yusif geriyə oynayır. 5 nömrəli futbolçu digər Yusif. Rəliyə doğru ötürmə. Vətənin hücumu yarımçıq qaldı. Baku Sporting indi sürətli hücum qurmağa çalışır. Sportingin heyəti belədir. Qapıda 1 Murad Səfərov, 2 Həsən Vəliyev, 6 Ruman Mahmudzadə, 7 Yusif Yasinli, 9 Yusif Məmmədli, 10 Vidadi İmaməliyev, 11 Nihat İmaməliyev, 8 Roman Bayandurov, 17 Kamran Əliyev. Baş məşqçi indi çəqapıya zərbə indirilir. Qapçı komandasını qoldan xilas edir. Baş məşqçi Şamil Məmmədov. Az öncə Baku Sportingin qapçısı Murad Səfərov komandasını qoldan xilas edir. Yenidən vətən hücumdadır. Sağda ötürmə edildi. Yenidən karagol top itirilir. Baku Sporting küncdən top oyuna daxil edəcək. Hesabı açmaq üçün əla bir şans var. Lakin vətən müdafiəçiləri buna imkan vermirlər. Baku Sportingin hücumu devam edir. Qapıya doğru zərbə. Lakin zərbə dəqiq qalmadı. Salman idi zərbəni indirən. Növbəti küncdən zərbə. Baku Sporting ikinci dəfə künc zərbəsini yerinə yetirəcək. Görək Baku Sportingin növbəti cəhdi necə alınacaq? Bu dəfə müdafiəçilər topu uzaqlaşdırır. Həsən rəliyə göndərir topu, amma burada vətən futbolçularından heç kim yox idi. Top meydançanı. Baku Sporting vətəndən topu aldı və dərhal da itirir. Geriyə qapçıya Tuncay. Tuncay Yusif istiqamətindədir. Ədaşı ortaya girdi və ötürməsini edir. Nihat İmaməliyev topu qapıdan keçirir. Baku Sporting futbolçuları müdafiənin səhvini bağışlamırlar. Gözəl qol alındı. Baxaq Yusif istiqamətini ötürmə. Digər Yusif topu aldı və dərhal Nihat İmaməliyev ötürdü. İmaməliyev isə topu qapıdan keçirir. Hörmətli futbol azarkeşləri, bilirsiniz ki, Gol TV-nin əsas məqsədi uşaq futboluna dəstək olmaqdır. Əgər siz də Gol TV-yə dəstək olmaq istəyirsinizsə, bunun üçün kanala abunə olaraq, videonu bəyənərək, paylaşaraq, görüş haqqında fikirlərinizi şərh bölməsinə yazaraq bizə dəstək ola bilərsiniz. Unutmayın, sizin dəstəyiniz içəriyə doğru ötürmə qapıya zərbə indirə bilər, lakin müdafiəçilər buna imkan vermədilər. Meydanda elə futbolçular var ki, ötən mövsüm vətənin formasını giyinmirdi. Bunlardan biri də məsələ Yusif Quluzadədir. Digəri elə ehtiyat oyuncular skamyasında da Rəsul İsmailov, Əli Hacıyev və bir neçə futbolçu var ki, onlar elə qapçı Tuncay Abbaszadədən götürürəm. Ötən mövsüm indi gəlin vətənin bu hücumuna baxaq. Qapıya zərbə indirilir. Murad komandasını qoldan xilas elədi. Yusif künc zərbəsini yerinə yetirir.
içeriye doğru tümle başla zərbə. İndi baxaq görək yox alınmadı. Lakin vətən hələ ki topa nəzarət edir Yusif. Ötürməsini verdi. Karagol özü irəliyir, ötürmə etdi. Lakin ötürməsi dəqiq alınsa da 13 nömrəli futbolçu Vahab topu saxlaya bilmədi. Lakin vətən yenidən hücumladı. Yusif meydanda nə qədər Yusif var? Hər komandanın heyətində 2 Yusif var. Maşallah bugün Yusifdən buluq. Gözəl hərəkətlər Əli Hacıyev idi. Ötürməsini verdi, lakin topa heç kim yetişə bilmir. Vətən hesabı bərabərləşdirməyə çalışır. Həsən topun gerisində idi, ötürmə verir Yusif. Top ayağına oturmadı, istədiyi kimi zərbə indirə bilmədi. Baku Sporting hücum qurmağa çalışır, lakin Yusif topa birinci çatır. Karakol istiqamətə, o da dərhal top itirir. Yenidən Yusif. Yusif sağ cinahda bu dəqiqələrdə komandanın heyətində ən fəal futbolçulardan biridir. Digər Yusif. Lakin indi yox qayda pozuntusu, bəli hakim görüşü dayandırır. Vətən futbolçular qaydanı pozmadılar, amma hakim ilk hissəni bitirir. Qısa fasiləyə ayrılırıq. Baku Sporting vətən görüşünün ikinci hissəsi başladı. Meydan sahiblərinin 1-0 üstünlüyü davam edir. Hələ ki görüşdə vurulan yeganə qolun müəllifi Nihat İmaməliyevdir. Məhsullar ötürməni isə Yusif Məmmədli vurmuşdu. Hələ ki bu qol görüşdə yeganədir. Vətən bərabər qollarının axtarışlarını ilk hissədə davam etdirdi. Çox güman ikinci hissədə və bütün fürsətlərdən istifadə edək ki, əvvəlcə hesabı bərabərləşdirsin, daha sonra hesabda geri çıxsın. Elə komanda hücumu atılarkən geridə boşluqlar bıraxacaq, Baku Sporting bundan istifadə etməyə çalışacaq. Maraqlı oyundur, hücumun cinahı dəyişir Yusif İbrahimov, lakin hələ ki Yusifdə top itirmədi, topu içəriyə doğru ötürmə. Həsən Yusif sağ ayağı ilə ötürmə etdi. İdadi topu qarşıladı. Qarşılıq var heç kim. İndi top uzaqlaşdırılır. Nihat İmaməliyev ikinci qolu vurmağa gedir. Qapçı yox. Qapçını kirli qoya bilər. Lakin zərbə indirməyə qərar verdi. Lakin isə bu dəfə mərkəzdən qonaqlar hücum qurmağa çalışır. Yox. Baku Sporting buna icazə vermir. Əliyə göndərilir. 17 nömrəli futbolçu Kamran, yox, yavaş indirdi zərbənə qapçı Tunzay topu. Baku Sporting təhlükəli nöqtədən cərimə zərbəsi yerinə yetirəcək. Tunzay Abbaszadə 3 nəfərdən ibarət canlı sət qurub. Təhlükəli nöqtədir bu məsafədən Baku Sportingin dəfələrlə qol vurduğunu görmüş. İndi qapıya zərbə, Tunzay topu əlindən buraxır və ikinci rəhdə Baku Sporting fərqlənə bilmədi, çox yavaş indirdi zərbəni, səhv etməmsə bu Yusif Məmmədli idi. Zərbəni istədiyi kimi vura bilmədi, yoxsa böyük ölçüdə görüşün taliyi artıq həll olunmuşdu. İndi yox, burada oyundan kənar vəziyyət var. Həsən üçüncüdən top oyuna daxil edir, içəriyə doğru ötürmə. Qəribin aşırma zərbəsi, qapçı topu əlindən buraxır. Xoşbəxtlikdən Baku Sporting burada indi top itkisinə yol verilir. Xəzər Əliyev istiqamət ötürmə, indi Xəzərin zərbəsi sol ayaqla zərbə top qapıdan aralı keçir. Baku Sportingin 1-0 üstünlüyü davam edir. Vətən hələ ki hesabı bərabərləşdirməyə nail olmayıb, çox çalışırlar, lakin hələ ki indi gözəl yox ötürmə deyil bu. Bəli, ötürməyə bənzər zərbə idi. Murad topu irəliyə göndərir. Yusif topu qarşıladı, hücumun cinahını dəyişir. Rəsul İsmailov meydançaya daxil oldu ikinci hissədə. Hakim qayda pozuntusu qeyd alır. U-12 liqasının paytında gəlin hücuma baxaq. Xəzər Əliyev, Xəzər sağa çəkdi, yox, indirmədi zərbəni, ötürmə etdi. Rəsul yavaş indirdi zərbəni, Murad Səfərov topu ələ keçirir. Yusif İbrahimov rəqibindən uzaqlaşdı, ötürmə etdi. Rəsul
rəqibi keçdi ötürməsi Əli Əkbər Əlizadəyə. Əli Əkbər üçüncüdən zərbə. Vətən üçüncüdən topu oyuna daxil edəcək. Ənənəyə sadiq qalaraq üçüncüdən topu 8 nömrəli oyunçu Yusif Quluzadə oyuna daxil edəcək. Demək olar ki, vətənin futbolçularının əksəriyyəti Baku Sportikin cərmə meydançasında da hakim Tural Ağayev üçüncüdən topu oyuna daxil etməyə indi icazə verdi. Yusif içəri baxdı və gol! Meydana sonradan daxil olmuş futbolçu Rəsul İsmailov Maradona sayağı zərb indirir və top qapıdan keçir, başla dəqiq oynadı. Bu gol vətənə havası kimi lazım idi. Əgər Maradona bilsəydi ki, onun Azərbaycanda da davamçısı var, belə erkən həyatdan köçməzdi. Rəsul İsmailov Maradona əvəz edən tək futbolçudur. Yusif ötürdü Maradona qapıya, bu cür dəqiq zərb indirir. Hesab bərabərləşdi, rəqəmlər bərabərdir, 1-1. Görək bizi bundan sonraki dəqiqələrdə hansı hadisələr gözləyir, bərabərlik var. Nihatın qoluna Rəsul cavab verdi. Üçüncüdən top oyuna daxil edir Baku Sportikin qapıcı Tuncay Abbaszadə barmaqlarının ucu ilə topu uzaqlaşdırır. Vətən dərhal rahatlıqla hesabda önə keçmək üçün hələ bir şans qazanırlar. Yox, hakim davam etdirir görüşü, qayda pozuntusu yoxdur, ötürmək yer yox. Burada vətən standart vəziyyət yerinə yetirəcək, içəriyə ötürmə yox, alınmadı. Burada qarşılıq var, yox, kim? Baku Sporting topu uzaqlaşdırır. Yusif Novruzov qapıya zərbə indirdi, top qapıdan azca aralı keçdi. Gözəl zərbə idi, qapçı Murad Səfərov topu oyuna daxil edəcəkdi, yox, o daxil etmədi. Baku Sporting futbolçuları indi yəqin ki qapıdan zərbə ilə topu irəliyə göndərəcək. U12 liqasının bütün görüşləri bugün keçiriləcək. Artıq bir görüş başa çatıb. Mübariz Neftçi İdman Klubu, EFA Sumqayıt, Qarabağ Səbail, Xocalı, Sabah, Lamasiya, Respublika Olimpiya Futbol Məktəbi, bu komanda xan gedir. Modern Neftçi, Zirə, Amasiya görüşləri var. Bizim görüşdə isə bir-birlik bərabərlik davam edir. İlk hissədə Nihat İmaməliyev vətən müdafiəsinin səhvindən maksimum istifadə etdi. Yusif Məmmədli maraqlıdır ki, hər iki məhsullar ötürməni edən futbolçu Yusifdir. Digəri Yusif Məmmədli, vətəndə isə Yusif Quluzadədir. İndi qapıya zərbə Xəzər Əliyevin zərbəsi. Kiməsə dəydiyi olusu üçüncüdən zərbə təyin olmalıdır. Rəşad Muradov futbolçulardan bildirir ki, hamınız içəri gedin, bəlkə də bu vətənin son şansıdır. Elə Rəşad müəllim də Rəsulun içəriyə doğru ötürmə etməsini istəyir. Rəsul indi yox, hakim bildirir ki, bir qədər də topu geriyə çəkməlisən. Hə, bəs edər Rəsul İsmailov görüşdə bir qolu var. Yerdən ötürdü, lakin yaxşı alınmadı ötürməsi və beləliklə qarşılaşma bir-birlik bərabərliklə başa çatdı.